Bədən tərbiyəsi və idman günü münasibəti ilə Dəniz kənarı Milli Parkın yeni bulvar hissəsində açıq havada idman meydançası istifadəyə verilib. Heydər Əliyev Fondunun vitse-prezidenti, Adiyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva açılışda iştirak edib. Heydər Əliyev Fondunun vitse-prezidenti, Adiyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə Dənizkənarı Milli Parkın yeni bulvar hissəsində açıq havada qurulan idman meydançasının rəsmi açılışı oldu. Açılışda Heydər Əliyev Fondunun vitse-prezidenti, Adiyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva iştirak etdi. Sözü gedən idman meydançası, Adiyə İctimai Birliyi və Cavan Gənclər Hərəkatının birgə həyata keçirdiyi Street Workout, yəni küçə məşqi layihəsi çərçivəsində qurulmuş ilk meydançadır. Street Workout idman növünün xüsusi standartlarını nəzərə alaraq, bu meydançada idmançılar və fiziki imkanları məhdud olanların rahat məşq edə bilmələri üçün lazımi şərait yaradılıb. Adiyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın bu layihəni ərsəyə gətirməkdə əsas məqsədi sağlam həyat tərzini təşviq etməklə ölkəmizdə aparılan idman siyasətinə dəstək verməkdən ibarətdir. Ümumiyyətlə, gənclərin mənəvi və fiziki baxımdan sağlam yetişdirilməsi, ətraf mühitin mühafizəsi və davamlı inkişafına təşviqi ilə məşğul olan Adiyə İctimai Birliyinin prioritet sahələrindən biridir. Paytaxtımızın incisi olan Dənizkənarı bulvarda şəhər sakinləri və şəhərimizin qonaqlarına xidmət edəcək bu idman meydançası dünyada populyar olan və sürətlə inkişaf edən Street Workout, yəni küçə məşqi idman istiqamətinə aiddir. Gələcəkdə ölkəmizin digər yerlərində də oxşar meydançaların inşa edilməsi nəzərdə tutulur. Tədbirdə iştirak edən Azərbaycan Olimpiya, Dünya və Avropa çempionları sözü gedən təşəbbüsü yüksək qiymətləndirərək Leyla Əliyevaya bütün idman sevərlər adından dərin təşəkkürlərini bildirdilər. Almaz Mahmudzadə, Daşov, Oqtay Qasımov xəbərlər.